təbii ki, qanunla bir prezident iki dəfə seçilir. Ama bu bizim prezident 5-ci dəfədir ki seçilir. Bu heç bir hüquqa, qayda, qanuna heç birinə uyğun gəlmir. Turan Sarıqlı da çox haqqı dəstəkləyən insandır, gözəl insandır. Yəni o olsa 1000 dəfə bu əlbəttə ki bu indikindən yaxşı olar. Bu seçkilərdən heç nə gözləmirəm. Seçki bizi seçki var ya, heç nə gözləmirəm. Qalan da ki gələcəkdə nə olacaq onu bir Allah bilir. Qalıb ölkə Allahın ümidinə. Ailə hakimiyyəti oturubdu, illərdir getmək fikirləri yoxdur. Nəyə görə bunlar nöqəl düşünmürlər ki, yəni oturdum 5 il, 10 il konstitusiya qanunu var da, 2 ildən artıq, 2 dəfədən artıq seçilmək olmadı. 2 dəfə seçildim, çıxıb getdi. Seçkilər də ki, inşallah yəqin ki, millət özü düzgün qərar verər də, düzgün insan seçilir. Bütün vətəndaşlarımızın rifah halı yaxşı olsun, yəni ki, yaxşı yaşaya hər bir ölkədə. İnkişaf etmiş demokratik ölkələrdə olduğu kimi biz də yaxşı yaşayaq. Başqa heç bir gözləntim yoxdur. Millət qırılır da adından. Başqa nə deyim mən? Millət hamısı pis vəziyyətdir. Hükümdar anamdır. Tural Sadıqlı Şərqşünaslıq Fakültəsini qutarıb Bakı Dövlət Universitetinin. Ondan sonra Magistratura Fakültəsini, Magistraturanı qutarıbdır. Doktoranturanı da Türkiyədə qutarıbdır, Türkiyədə bitiribdir. İlham Əliyevdən də 100 qat savaddıdır, 100 qat məntiqlidir. İlham Əliyev nə idi ki? İlham Əliyev heç onu kim idarə edir, nə tərzdə idarə edir, heç bəlli deyil. Tural Sadıqlı ondan 100 qat potensialı artıq olan bir gəncimizdir, savaddıdır, öz məntiqlidir. Belə vəziyyət pisdir, bax açılıqdır, belə hər bir şey çətini ilə dolanırıq. Çox əzab vəziyyət çəkir cəmaat. Tural Sadıqlıdır. O istəyirdi ki, bu seçkidə iştirak eləsin, amma nə qədər mümkün olacaq onu deyəmərəm. Amma çox savadlı, dəyərli gəncimizdir, çox istəyərdik. Ürəkləri vətənlə, xalqla döyünən insanlardır. Tural Sadıqlı ölkə gəlsəydi, səhər namizətliyi onun keçərli olsaydı, ona səs verərdiniz mi? Əlbəttə, sözsüz ki, bəlkə Tural Sadıqlı gəlsəydi, digər namizətlər də öz namizətliyini geri götürərdi ki, o gəncdir, o daha başarıqlıdır, daha fəaldır, əlində bir kanal da var, çox güclü işləyərdir də. Bu rejim dəyişilməlidir. Bu rejim uşaqları, böyükləri pis günə qoyub. Biz pensionerlər, mən 4-cü dərəcə sırrus xəstəyəm. Mən dərmanımı ala bilmirəm. Uşaq bulu vermir. Üçünə mən var bu yeni ildə İlhamın balaları orada kef çəkir. Mən balalarım yeni ildə heç nə tapmayıb yeməyə. Çünki iş yoxdur. İş tapmır. Gedir fəhləliklə 10 manat qazana bilmir. Bu cəmaati kölə vəziyyətində saxlayır. Belə olmaz, belə milləti saxlamazlar. Biz insanıq. Neçə il dözərik? 30 ildir dözürük. 5-ci dəfədir namizədliyini verir İlham Əliyev. Bu barədə nə deyə bilərsiniz? Ucay bəsdir, doyduq ondan. Onun üzünü görməyə, gördükdə doymuşuq onun üzündən. Bizə yeni sifətlər, yeni bizə lazımdır ki, bizə bir gün ağlayan prezident gəlsin. O bizə gün ağlamadı. Heç nə pensionerlərə, nə iş yeri açdı, bir zavod açmadı, olanı da bağlatdı. Nə olsun alıb Qarabağı? Qarabağı bizim şəhidlər alır, o almayıb. Tural Sadıqlı da namizətdir. Onu necə gördünüz? Ona da o da çox yaxşı insandır. Ona da səs vermək istəyərdiniz? Verərdim. Yəni. Mən vaxşı İlham Əliyevdən başqa, onun dəstəsindən başqa, hamısını səs verər, hansı keçərsə, ona da səs verəcəm. İnsanları doyuzdurublar, boğaza yığıblar cəmaati. Tutun məni kəssə də, asla da deyəcəm sözümü. Getsin, çıxıb getsin, daha başqa söz deməyim. Bəs də oturdu, bəs də yedi, bəs də taladı. Mən neftdə işləmişəm, mən neftdən bir qəpik qazana bilməmişəm. Mənim canım tıxıb, xəstəlik taxmışam 4-cü dərəcəli sirroz, qarıciyər sirrozu. Xeyir var, şəhər var, əynimizə başımıza ala bilmirik, ancaq kommunal xərclər eləyirik, çatmır heç ona da. Qazın limiti düşsün, işığın limiti düşsün, insanların yaşayışı üçün şərait yaradılsın, kəsib adamlar üçün. Qanunsuzluğa nərdən qalxmağını istəyərdim, bu seçkilərdə qanunsuzluğa nərdən qalxmağını. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.